Cənubi Qafqazda davamlı sülh təkcə mümkün deyil, həm də realdır. Publika az xəbər verir ki, bunu İravan Diyaloğu Forumunun açılışında Ermənistanın baş naziri Nikol Paşinyan deyib. O, Ermənistanın mövqeyini təqdim edərək, sülhə nail olmaq üçün bütün tərəflərin səylərinin lazım olduğunu vurğulayıb. Sülh müqaviləsinin 80% artıq razılaşdırılıb. O cümlədən 13 maddə və 2 maddə qismən razılaşdırılıb. Onların hər biri 2 cümlədən ibarətdir, Paşinyan qeyd edib. Ermənistan sazişin razılaşdırılmış hissələrini imzalamağı və qalan bəndlər üzrə işi davam etdirməyi təklif edir. Başnazir onu da vurğulayıb ki, sənəd Ermənistanla Azərbaycan arasında diplomatik münasibətlərin qurulmasını nəzərdə tutur. Paşinyan qeyd edib ki, hazırda Ermənistanla Azərbaycan arasında sərhədlərin delimitasiyası və demarkasiyası məsələlərində irəliləyiş var. O, bir daha vurğulayıb ki, bu prosesin əsası Almata bəyannaməsidir. Onun fikrincə, regionda nəqliyyat kommunikasiyalarının qarşısının alınması da uzunmüddətli sülhə doğru mühüm addımdır. Bununla bağlı o, ermənilərin dünyanın kəsişməsi təşəbbüsünü təqdim edib. Bu təşəbbüs bizim üçün strateji əhəmiyyətli ölkə olan İranla, gələcəkdə isə Türkiyə və Rusiya ilə dəmir yolu əlaqəsi təmin etdiyi üçün vacibdir. Paşinyan qeyd edib, dedi. O əlavə edib ki, Azərbaycanla Naxçıvan arasında Ermənistan ərazisindən keçən avtomobil və dəmir yolu əlaqələrinin açılması da mühüm addımdır. Ermənistan bu imkanı yaratmağa hazırdır. Baxmayaraq ki, Naxçıvan artıq İran və Türkiyə vasitəsilə xarici dünyaya çıxış əldə edib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.